Nuh, gəl indi xoruz şeirini danışaq. Hə? Xoruz şeiri. Ay pipi. Çeşdən duysam. Qışqırı. Çıbanırsan. Qoymursan. Yatmıram. Ay canı. Qaşdan. Xoruz. Xoruz. Ay sənin qadanı alım. Sən keçin şeirinə bilirsən mi? Yox. Oo, bilirsən. Gəl danışaq. Ala, bula. Qoş, ay, qoşa. Qoncuz. Keçi. Çiçi. Yalqız. Dayan, dayan. Yalqız gəzib. Dayan. Dağa, dayan. Daşa. Dayan, dayan. Dayan, dayan. Dağa, daşa. Dumam. Bir qurt çıxar. Qasına. Sən nə edərsən? Ona. Çoban. Açında döyünü. Qalar iki. Buynuzu. Yavaş göstər buynuzunu, mən səndən qorxdum. Biye, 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 biye. Qadan alır. Ne bəlkəm? Baş üstə. Maxın basam. Buradan yıxılarsan ha.